Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə duyğu orqanlarımız, yəni analizatorlar haqqında danışacağıq. Deməli, duyğu orqanlarımız bizə kömək edir ki, biz xarici mühitlə əlaqə yaradaq. Yəni biz duyğu orqanlarımız vasitəsilə mexaniki, kimyəvi qıcıqlar qəbul edirik. Bunlar çevrilir sinir impulsuna və ötürülür mərkəzi sinir sisteminə. Başlanğıc harda oldu? Reseptor harda yerləşdi? Duyğu orqanlarında. Hansılardır duyğu orqanlarımız? Göz, qulaq, dil, burun və dəri şəkildə də görürsüz bunları. Analizator isə bizim bu duyğu orqanlarımızın cəmi deməkdir. Analizator hər hansısa bir məlumat növünün qəbul olunması, onun beyinə ötürülməsi təmin edən funksional bir sistemdir. Yəni analizatorumuzun işi hər hansısa bir duyğu orqanımızdan, məsələn gözümüzdə məlumatı qəbul edib onun beyinə ötürülməsini təmin edir. Bunu deməli Pavlov müəyyənləşdirmişdir. O analizatorun 3 hissədən ibarət olduğunu bildirib. Deməli periferik hissə, nəql edici hissə və mərkəzi hissə. Periferik hissə dedikdə reseptor, nəql edici dedikdə sinirlər, mərkəzi hissə dedikdə isə beyin yarımkürələri nəzərdə tutulur. Gəlin bunu bir misal üzərindən deyək. Məsələn, mənim gözümə işıq düşdü, gördək ki, gözümdəki reseptorlar oyandı. Yazıram burada. Göz reseptorları. Sonra sinir vasitəsilə, görmə siniri vasitəsilə beyin yarımkürələrinin ənsə payına bu sinir ötürüldü. Bax, bu analizatordur. Gözümdəki reseptorların oyanması, görmə sinirinin, yəni nəql edici o deməkdir ki, bu məlumatı aparır da, baş beyin yarımkürələrini demək nəql edir, aparır. Mərkəzdəki indi hər bir, deməli, gözümdə ayrı, qulağımda ayrı, qoxuda ayrı, hərəsi bir baş beyin yarımkürələrinin fərqli bir hissəsinə gedəcək. Və yadınızda saxlayırsınız. Testlərdə bunu soruşur. Məsələn, deyir ki, görmə analizatorunun ikinci hissəsinin funksiyası pozularsa nə baş verər? Bir kəlmə, analizatorun işi pozular. Hər analizatorun hər hansısa bir hissəsinin zədələnməsi həmin o qıcığı qəbul etmək, analiz etmək qabiliyyətinin itməsinə səbəb olan bir hadisədir. Yəni 3 hissədən biri zədələnsə bütövlükdə analizatorun işi pozulur. İndi isə danışacağıq duyğu orqanlarımızdan biri olan görmə orqanımız, yəni göz haqqında. Biz məlumatın 70-80%-ni gözümüzlə qəbul edirik. Göz ibarətdir göz almasından və köməkçi aparatdan. Göz alması dedikdə, bax gözünüzü, məsələn, toxunun o yumru ki görürsünüz, bax, o sizin göz almanızdır. Köməkçi aparat isə hansılardır? Gəlin, danışaq bu haqda. Köməkçi aparat qaşlar, kirpiklər, göz qapaqları, göz yaşı vəzisi, deməli, burada əzələlər, sinirlər, qan damarları, bunların hamısı, deməli, köməkçi aparata aiddir. Deyirsiniz, bunlar necə kömək edirlər ki, bizim gözümüzə? Əvvəla qaşları deyim. Qaşlarımız alından axan tərin gözə düşməsinin qarşısını alır. Qapaqlar gözümüzü müdafiə edir. Həmçinin kirpiklərdə, sən qəfil yolda yeriyirsiniz, toz qalxır havadan, siz gözlərinizi bağlayırsınız. Qapaqlar da, kirpiklər də bizi müdafiə edir. Göz yaşı vəzisi bizim gözümüzü qurumaqdan qoruyur. Həmçinin infeksiyaların qarşısını alır. Dediyim kimi, əzəllər də bu gözümüzü hərəkət etdirməyimizə kömək edir. Göz alması qişalardan təşkil olunur. Burada 3 əsas qişa deyəcəyik. Hansılardır? Ağlı qişa, ağlı qişanın altında damarlı qişa və torlu qişa. Bax, birinci deyəcəksiniz ağlı, ağlının altında damarlı, ən dərində də torlu qişa. Hər biri haqqında danışacağım. Bir dənə adlarını əzbərləyək. Ağlı, damarlı, torlu. Ağlı qişanın öndən davamı buynuz qişadır. Damarlı qişanın öndən davamı güzehli qişadır. Bu nə deməkdir? Yəni, indi şəkildə göstərəcəm. Ağlı qişa buradadır, qabağı buynuzdur. Altında damarlıdır, qabağında güzehlidir. Torlu qişa da buradadır. Yəni, elə şəkildən baxaq. Harada əlavə eləmişəm? Bax, bu şəkil üzərindən. Yəni, kitabımızdakı şəkildə deyə. Buranı deyəcəm, tam sizə aydın olsun. Əvvəlcə sizə göstərirəm. Bax, burada ağ rəngdən gördüyünüz, bax, bura ağlı qişadır. Öndən davamı dediyim nədir? Yəni, bura isə buynuz qişadır. Sonra, ağlı qişanın altında, bax, bura ağlıdır, altında görürəm. Bura damarlı qişadır.
adlanır damarlı. Damarlı qişada ön tərəfdən gəlir güzehli qişaya. Bax, bu rəngli gördüyümüz hissə güzehli qişadır. Güzehli qişa. Torlu qişa isə ən dərində olan hissəmizdir. Baxın, bura. Torlu qişa. İndi gəlin hər biri haqqında danışaq görək. Bu elə bir ki, qatlar da, bu qişalar nə işə yarayır, hansında nə var, bunu aydınlaşdıraq. Əvvəlcə sizə deyim, ağlı qişanın, yəni ümumi 5 qişadır, 3-ü əsasdır. Ağlı qişa ən böyük qişamızdır. Gözü xaricdən örtür. Baxın güzgüdə gözünüzə görürsünüz ki, ağ rəngdədir gözünüz. Çünki xaricdən ağlı qişa ilə örtülüb. Gözü xaricdən örtür və qoruyur deyirik. Həmçinin buna elastiklik verir. Biz necə gözümüzü oxalaya bilirik. Bu ağlı qişa sayəsində. Ağlı qişa ön tərəfdən çevrilir buynuz qişaya. Şəkildə göstərdim. Ağ gəlir qabaqdan olur buynuz qişa. Bəs buynuz qişanın işi nədir? Təkrar edirəm. Buynuz qişa ağlı qişanın ön tərəfdən davamıdır. Belə yadınızda saxlayın. A, B. A, B hərfindən A, qabağında B. Buynuz qişanın işi isə işıq şüalarını sərbəst buraxmaqdır. İşıq elə bir ki, buynuz qişadan daxil olur gözümüzə. Giriş qapısıdır sanki buynuz qişa. Sonra ağlı qişanın altında da damarlı qişadır. Adından görünür. Demək ki, burada çoxlu damarlar var. İşi nədir? Gözümüzü deməli qanla təchiz etmək. Damarlı qişa isə ön tərəfdən, yəni bax, arxada damarlı ön tərəfdən çevrilir güzehli qişaya. Güzehli qişa, baxın yenə gözünüzə güzgüdə rəngli olan hissənizdir. Gözümüzün rəngli olan hissəsi güzehli qişadır. Burada pigmentlər var. Pigment azdırsa gözümüz açıq rəngdə olacaq, çoxdursa tünd rəngdə olacaq. Məsələn, albinosların gözündə pigment yoxdur. Biz damarların görürük orada ancaq. Buna görə, yəni qırmızı rəngdə olmasının səbəbi bunların deməli pigmentin paylanması olması güzehli qişada. Güzehli qişada bir dar dəlik yerləşir. Baxın, şəkildə görürsünüz. Güzehli qişada yerləşən dar dəlik isə adlanır bəbək. Bəbək də, baxın, haqqında niyə yazmamışam burada? Burada yazmışam. Güzehli qişanın mərkəzində yerləşən dar dəlikdir. Baxın, yenə deyirəm, güzehli qişa, ortasında da dəlik. Bəbəyin işi gözə düşən işıq şüalarını tənzimləməkdir. Belə ki, gözə gur işıq düşdüsə, bu bəbək daralacaq. Zəif işıq düşdüsə, genələcək. Bunu yenə bir təcrübə ilə müşahidə edə bilərsiniz. Məsələn, qaranlıqda oturun güzgünün qabağında. Qəfil gözünüzə işıq tutun və yaxud işığı yandırın. Belə görəcəksiniz ki, işıq miqdarı artdığı üçün bəbək daraldı, sonra zəiflədi. Deməli, burada əzələlər var ki, bu bəbəyin yığılmasını və s. daralması, genəlməsi təmin edir. Bu saya əzələlərdir, qeyri-iradidir. Özünüz fikirləşin ki, bəbəyimizi biz idarə eləmirik ki, qeyri-iradidir. Demək ki, bu saya əzələlərdən təşkil olunmuşdur. Sonra danışıram ən dərin torlu qişadan. Ən daxili qişamız torlu qişadır. Əsas komponentlər də belə deyək burada yerləşir. Reseptor olsun, sinir olsun, hər şey buradadır. Ən daxili qişadır. Burada görmə reseptorları və görmə siniri yerləşir və əşyanın xəyalı burada tərsinə alınır. Testdə də bununla bağlı suallar var. Məsələn, burada belə bir cisim varsa, mən bunu torlu qişada, indi tam göstərmirəm, belə tərsinə görəcəm. Yarım kürələrdə gedib düzünə alınacaq. Əşyanın xəyalı torlu qişada tərsinə alınır və burada dediyim kimi görmə reseptorları, görmə siniri yerləşir. Görmə reseptorları adlanır çöpçüklər və kolbacıqlar. Çöpçüklər nə işə yarayır, kolbacıqlar nə işə yarayır? Çöpçüklər mənim qaranlıqda görməyimi təmin edir. Kolbacıqlar isə rəngli görməyimi təmin edir. Deməli, burada var kör ləkə və sarı. Bu şəkli biraz səhv göstəriblər. Kör ləkə var, sarı ləkə var. Kör ləkədə kör ləkə o deməkdir ki, burada kolbacıq, çöpçük yoxdur. Buradan görmə siniri çıxır. Sarı ləkədə isə kolbacıq çoxdur.
Aydındırmı? Kör ləkədə kolbacıq və çöpcük yoxdur. Hansı ki, bura görmə sinirinin çıxdığı hissədir. Şəkildə görürsüz bunu. Sarı ləkədə isə kolbacıqlar üstünlük təşkil edir. Bəbək haqqında danışdım. İndi isə büllur haqqında danışacağım. Büllur, gəlin gedək digər şəkildə də baxaq. Kitabımızdakı şəkildə. Baxın, bu büllurdur. Büllur iki tərəfi qabarıq linza şəkillidir, görürsüz burada. Gözümüzün optik hissəsidir büllur və gözə düşən işıq şüalarını fokuslaşdırır deyəcəksiniz. Deməli, belə izah eləyimsə, əşyaya olan məsafəmizi fokuslaşdırır. Yəni, büllurun qabarıqlığı artır, azalır. Biz uzaqdakı əşyanı, yaxındakı əşyanı görə bilirik. Bu səbəbdən deyirlər ki, maşında kitab oxumaq, telefona baxmaq olmaz. Çünki büllur elastikliyini itirir. Sonra gəlir şüşəyə bənzər cisim. Şüşəyə bənzər cisimdə çox iri bir, ən böyük hissədir, gözümüzdə görürsünüz şəkildə. İşığı sındırır. Deməli, şüşəyə bənzər cisimdən də bu keçir büllura, büllur, bəbək, ardıcıllıq belədir, bəbək, büllur, şüşəyə bənzər cisim. Torlu qişada indi gəlin baxaq görək, əşyanın xəyalı necə alınır. Biz dedik ki, işıq gəlir, buynuz qişadan keçir. Baxın, buynuz qişadan, sonra bəbəyə, sonra büllura, sonra şüşəyə bənzər cismə, sonra gələcək torlu qişaya. Bu hələ ki, uşaqlar, işığın getdiyi yolda, diqqət edirsiniz. Başlayırıq buynuz qişadan, çünki yazıram, buynuz qişa nə eləyirdi? İşığı sərbəst buraxır. Sonra gəlir bəbəyə, ardıcıllığı bir dənə istəyirəm görəsiz. Bax, arxada ağlı qişa idi, qabaqdan davamı buynuz qişa, yəni qabaqda ən birinci gördüyümüz yer buynuz qişadır. Buynuz qişadan girəcək güzehli qişanın ortasındakı bəbək. Bəbəkdən keçəcək, bəbəyin düz arxasında büllur, büllurdan sonra şüşəyə bənzər cisim, sonra torlu qişa. Bəbəkdə nə olacaq? Bu işıq şüalarının miqdarı tənzimlənəcək. Burada işıq fokuslaşacaq. Burada işıq sınacaq. Gələcək bura qədər. Təkrar eləyək. Gəlin, gedək bu şəkildən daha doğrusu baxaq. Burada daha yaxşı görəcəyik. Ardıcıllığı baxın necə dedik. Dedik ki, daxil oldu buradan. Buynuz qişadan keçdi bəbək, buynuz qişadan sərbəst buraxıldı, bəbəkdə miqdarı tənzimləndi, bu büllurda fokuslaşdırıldı, şüşəyə bənzər cisimdə sındı və gəldi torlu qişada əşyanın xəyalı alındı. Bura qədər görürsünüz ki, uşaqlar, mən işıq deyə gəldim. Burada artıq işıq sinirə çevriləcək. Məsələn, testlərdə də soruşur sizdən ki, bu görmə analizatorunun hissələrindən deyil. Yəni, işığın keçdiyi yolu biz hələ ki, görmə analizatoru kimi qəbul eləmirik. Yəni, işıq nə vaxt ki, reseptoru gəlib oyadacaq, oradan analizator başlayır. Deməli, artıq torlu qişada reseptorlar oyandı. Reseptorlar buradaydı. Axı, çöpcüklər, kolbacıqlar bu işıq qıcığını qəbul elədilər. Görmə siniri vasitəsilə, bax, analizatorun birinci hissəsi reseptor. Sonra görmə siniri vasitəsilə getdilər beyin yarımkürəsinin ənsə payına. Birinci hissə, ikinci hissə və nəhayət mərkəz ənsə payı. Burada hardan keçəcək? Görmə lap dəqiqlikdən desək, orta beyinə keçəcək, sonra ara beyinə, sonra beyin yarımkürələrinin ənsə payı. Çünki biz dedik ki, qoxudan başqa bütün sinir impulsları ara beyindən keçəcək. İndi görmə qüsurları haqqında danışaq, yəni göz xəstəlikləri haqqında. Çəp gözlülük, yaxından görmə, uzaqdan görmə, katarakt, daltonizm, toyuq körlüğü və konjüktivit. Hər biri haqqında məlumat verək. Çəp gözlülük nədir? Yəqin ki, hamımız həyatımızda görmüşük belə insan. Gözləri fərqli baxır da, yəni biri sağa, biri sola, yəni fərqli bir istiqamətdə. Bu niyə baş verir? Gözü hərəkət etdirən əzələlərdə uyğunsuzluq
baş verdiyi üçün bu yaranır və yəni əməliyyatı var, əməliyyatla düzəltmək olur. Katarakt mirvaris suyudur, billurun bulanması nəticəsində yaranır. Yəni buna səbəb də maddələr mübadiləsinin pozulması olur. Bu zaman insan alatoran görür, tam görə bilmir. Daltonizm qırmızı və yaşıl rəngi görə bilməmək deməkdir. Əgər mən rəngi görə bilmirəmsə, baxın, rəng deyirəm. Bu hansı reseptorlarımla əlaqəli problemdir? Kolbacıqlarımla əlaqədar. Çünki rəngli görməyimi təmin edən kolbacıqlardır. Toyuq korluğu isə çöpcüklərin pozulması, yəni belə deyək də qaranlıqda görə bilməmək, qaranlıqda görməyimi təmin edən də çöpcüklər idi. Demək ki, bu da çöpcüklərin fəaliyyəti ilə bağlı problemdir. Konjunktivit də infeksiyon bir xəstəlikdir, gözdə iltihablaşmaya səbəb olur. İndi danışacağıq uzaqdan görmə, yaxından görmə haqqında. Adına diqqət edirsiniz. Baxın, uzaqdan görmə, uzağı görə bilməmək deyil. Uzaqdan görmə, uzaqdan görür. Yəni, uzağı görür, yaxını görmür. Yaxından görmədə həmçinin yaxını görür, uzağı görmür. Xəyal görək, yəni burada problem nədir uzaqdan görmədə? Xəyal torlu qişadan arxada alınır. Yaxından görmədə isə torlu qişadan öndə alınır. Yəni alınmalıdır torlu qişada, amma uzaqdan görmədə arxada alınır. Yenə torlu qişada alınmalıdır, amma yaxından görmədə torlu qişanın önündə alınır. Bunu belə ifadə edirəm mən həmişə. Uzağı görmür axı, torlu qişadan uzaqda, belə yadınıza saxlayın, arxada alınır. Yaxından görmədə də torlu qişanın yaxınlığında, önündə, belə yadınıza saxlayın. Deməli, göz alma səbəbləri nədir bəs? Uzaqdan görmə, yaxından görmənin səbəbi. Uzaqdan görmənin, yəni bu xəstəliklərin həm anadan gəlmə, həm sonradan qazanılan əlaməti var. Yaxından görmənin deməli anadan gəlmə səbəbi odur ki, göz alması uzunsov olur və yaxud da billurun qabarıqlığının artması nəticəsində və özünüz fikirləşin, əgər burada bir qabarıqlıq varsa, çökük linzadan istifadə edirik. Digər uzaqdan görməyə isə səbəb göz almasının qısa olması, anadan gəlmə, sonradan qazanılan isə billurun qabarıqlığının zəifləməsi və qabarıqlıq zəifləyib, yəni bu daha nazikdirsə, burada da qabarıq linzadan istifadə olunmalıdır. İndi isə danışacağım mən sizlə eşitmə və müvazinət orqanımız, yəni qulaq haqqında. Qulaq həm eşitmə orqanımızdır bizim, həm də müvazinət orqanımızdır. Qulaq 3 hissədən ibarətdir. Xarici qulaq, orta qulaq və daxili qulaqdan. İndi şəkildə görürəm, yaşılla işarə olunan xarici, mavi ilə işarə olunan orta, narıncı ilə işarə olunan isə mənim daxili qulağımdır. Hər birinin quruluşuna baxaq. İndi xarici qulaq haqqında danışaq. Xarici qulaq ibarətdir qulaq seyvanından. Bu əlinizlə toxunun, baxın, qığırdaqdan olan, yəni görürük də bunu, qulaq seyvanı və daxildən orta qulağa qədər olan hissə adlanır xarici qulaq keçəcəyi. Deməli, qulaq seyvanımız nə işə yarayır? Elə ki, lokator gələn səsin istiqamətini müəyyən bir, belə deyək də, sürətlə ötürür orta qulağa. Xarici qulaq keçəcəyində də görürsünüz ki, qulaq kiri ifraz edən bəzilərimiz mövcuddur. Gəldik indi orta qulağa. Xarici qulaqla, uşaqlar, baxın, bura xarici qulaqdır. Bura isə orta qulaqdır. Xarici qulaqla orta qulaq arasında da təbil pərdəsi yerləşir. Yəni, təbil pərdəsindən bu tərəfə artıq orta qulaqdır. Qalınlığı 0,1 mm-dir. Yəni, pərdədir də bildiyimiz arada dayanıb. Və təbil pərdəsinin yanından da başlayır bu eşitmə sümükləri. Eşitmə sümüklərinin adı çəki, zindan, üzəngi, işi. Deməli, təbil pərdəsi ilə başlayır orta qulaq, dediyim kimi, yanında da eşitmə sümükləri mövcuddur. Bu sümüklər nə işə yarayır? Çəki, zindan, üzəngi. Səs dalğalarını 20 dəfəyə qədər gücləndirir. Sonra burada görürük biz, deməli, eşitmə borusunu, bax, bura Yevstaxi borusu, başqa sözlə də eşitmə borusu adlanır və yaxud da bura. Və bu eşitmə borusu orta qulaqla burun udlağı əlaqələndirir və buradan hava gəlir, təbil pərdəsinin hər iki tərəfində təzyiqin bərabərləşməsinə səbəb olur.
Sonra, hə, məsələn bir güclü partlayış olanda, ağzınızı açıq saxlayanda təzyiq bərabərləşmiş olur. Sonra Yevstaxi borusu, bax bu boru dediyim kimi burun udlaqla bu deməli orta qulağımızı əlaqələndirir. Ona görə deyirik ki, qrip olanda burnu belə bərkdən çəkmək, silmək olmaz. Niyə? Çünki burada mikroorqanizmlər orta qulağa keçib orada da iltihab yarada bilərlər. Yəni buna səbəb budur. Məsələn, angina skarlatina orta qulaqda da iltihaba səbəb olur. Sonra gəlin burada quruluşa bir də baxaq. Bax bu təbil pərdəsi ilə, bax burada gördüyüm pərdə ilə başladı. Bax bu orta qulaq. Bunlar sümüklərdir. Bura eşitmə Yevstaxi borusudur. Vəssalam, buradan da başladı deməli daxili qulaq. Dediyim kimi xarici qulaqla baxın orta qulaq arasında yerləşir təbil pərdəsi. Bax bu təbil pərdəsidir. Bura xarici qulaqdır, burada orta qulaqdır. Sonra sümükləri dedik, titrəyişləri gücləndirib daxili qulağa ötürür. Çəki, zindan, üzəngi. Birinci vaxt görürsünüz burada hansı sümükdür. Diqqətlə ardıcıllığına da baxarsınız. Sonra dediyim kimi bu Yevstaxi eşitmə borusu, bax bu əlaqələndirir orta qulaqla burun udulağı. İndi isə daxili qulaq haqqında danışacağam. Daxili qulaq artıq eşitmə reseptorlarının yerləşdiyi hissədir. Nələrdən təşkil olunub? İlbiz, dəhliz, 3,5 dairəvi kanal, oval və dairəvi kisəciklər. Bunların heç də hamısı eşitmədə iştirak etmir. Yəni müvazinətlə də əlaqəlidir bu. Sonra oval pəncərə ilə başlayır daxili qulaq, xarici qulaqla orta qulaq arasında təbil pərdəsidir. Daxili qulaqda başlayır oval pəncərə ilə. Deməli, reseptorlar yerləşir ilbizdə, yəni dəhlizlə ilbiz burada eşitmə funksiyasını yerinə yetirir. Orta qulaqda gücləndirilmiş səs, eşitmə sümüklərimiz vasitəsilə gücləndirilmiş səs dalğası oval pəncərədən gəlir ilbizdəki reseptorlara. İndi səs dalğasının bayaq görmənin keçici yolu demişdik. İndi də səs dalğasının keçici yolu deyək ki, necə gəlib sinir impulsuna çevrilir. Deməli, daxil oldu qulaq seyvanından, sonra xarici qulaq keçəcəyindən, təbil pərdəsindən keçici gəldi, çəkicindən üzəngidə gücləndi, oval pəncərədən dəhliz gəldi, ilbizdə artıq reseptorlar oyandı. Buradan artıq analizatorun birinci hissəsi reseptor, sonra eşitmə siniri ikinci hissəsi və nəhayət eşitmə mərkəzi gicgaha gəlib çatır. Təkrar edirəm, qulaq seyvanından daxil oldu səs dalğası, xarici qulaq keçəcəyindən keçici, təbil pərdəsindən daxil oldu orta qulağa, çəkicindən üzəngi ilə bu səs gücləndirildi. Oval pəncərədən daxil oldu daxili qulağa, dəhlizdən keçdi, artıq ilbizdə reseptorlar oyandı. Reseptorun oyanması ilə də artıq dalğa çevrildi sinir impulsuna, eşitmə siniri vasitəsilə gəldi eşitmə mərkəzinə. Bəs vestibulyar aparatımıza nələr aiddir? Yəni müvazinət orqanımıza yarım dairəvi kanal, oval və dairəvi kisəciklər aiddir. Bu oval və dairəvi kisəciklərin içərisində axırda daşcıqlar, yəni otolitlər yerləşir. Belə yadınızda saxlayın. Elə bir ki, bir kisədir, içərisində də çoxlu daş var. Belə deyək də, real bir həyatdan bir şeyə bənzətməyə çalışın. Başın vəziyyəti dəyişəndə bu daşçıqlar da yerini dəyişirlər və müvazinət reseptorları vasitəsilə müvazinət mərkəzinə impulslar göndərilir. Buna görə də insanda baş gicəllənmə olur, ürək bulanma olur. Məsələn, niyə avtomobildə ürəyimiz bulanır və yaxud gəmidə? Buna səbəb müvazinət aparatımızdır. Yəni, bədənimizin müvazinətinin saxlanmasında müvazinət orqanımızın əhəmiyyətli rolu var və dediyimiz kimi daxili qulaqda yerləşir bu. Bir də deyəcəksiniz ki, çəkisizlik şəraitində vestibulyar aparat fəaliyyət göstərmir və səmti gözlərimizlə təyin edirik. Deməli, dalğa halında qıcıq kimi qəbul edirik görməni və eşitməni. Görməni işıq dalğası, belə deyək də, eşitməni də səs dalğası, yəni belə qəbul edirik. Səsin şiddəti 35-65 arası olarsa normaldır. 65-90 arası artıq qulağın zəifləməsinə səbəb olacaqdır. Otoskleroz xəstəliyi haqqında danışaq. Otoskleroz orta qulaq sümüyünün böyüməsi nəticəsində eşitmənin pozulması, itməsi deməkdir. Beethovenin xəstəliyidir. Və burada qeyd eləmişəm, otoskleroz qulaq xəstəliyidir, ateroskleroz ürək xəstəliyidir. Qarışdırmırıq bunu. İndi isə danışaq
danışaq. Digər duyğu orqanımız dəri haqqında. Dəri lamisə və hiss etmə orqanımızdır. Şəkildə görürsünüz dərimizi. 3 qat dərimizin funksiyalarından əvvəlcə danışaq. Müdafiə funksiyasını yerinə yetirir. Niyə? Çünki mənim bədənimə məsələn bir patogen mikroorqanizm daxil olmaq istəyəndə mənim dərim burada sərhəd rolunu oynayır, məni qoruyur. Hissiyat dərimiz vasitəsilə hiss edirik, sintetik, deməli dərimizdə sintez prosesləri, ifrazat, məsələn, dərimizdə tər vəzləri yerləşir, tənəffüs funksiyamız da var, ehtiyat, məsələn, ehtiyat halında qan depolanır burada və həmçinin də ən əsas istilik tənzimində rol oynayacaqdır. Deyəcəksiniz ki, 3 əsas qatdan təşkil olunub. Bura birinci qat epidermis qatıdır. Sonra əsl dəri derma qatını görürük burada. Ən dərində isə pi qatı yerləşir. Qalınlığına görə derma epidermisdən daha çoxdur. Üst qat dediyim kimi adlandı epidermis, çox qatlı epiteli toxumasından təşkil olunub və burada qan damarları yoxdur. Deməli, burada bütün hüceyrələr ölü deyil. Üst qat hüceyrələri ölüdür, alt qat hüceyrələri isə canlıdır və bu üst qatdakı davamlı olaraq hüceyrələr sürtülüb tökülürlər. Yəni məsələn başımızda kəpək əmələ gəlir. Bu alt qatda yerləşən hüceyrələr ölmüş hüceyrələrin əvəz olunmasını təmin edir. Sonra burada melanin pigmenti var, hansı ki günəş şüalarının təsirindən bu da artır. Əsl dəri derma qatında demək olar ki, hər şey burada yerləşir də, belə deyim. Qan damarlarıdır, sinirlərdir, tər vəzləridir, pi vəzləri, reseptorlar, tükü qaldıran əzəllər hamısı buradadır və birləşdirici toxumadan təşkil olunub. Dediyim kimi epidermisdən daha qalındır və burada ancaq canlı hüceyrələrdir. Dəri altı pi qatı qoruyucu və istilik tənzimini həyata keçirir və arıqlayanda bu qat nazilir deyəcəksiniz. Tər vəzlərindən danışaq. Tər vəzləri hara açılır? Epidermis üst qatına, xarici sekresiya vəzsidir. Çünki dediyim kimi xaricə ifraz olunur dərimizin üstünə. Epiteli mənşəlidir, epiteli toxumasından təşkil olunub və hər 2 metr kvadrat dərimizdə 2 milyon tər vəzisi mövcuddur. Sonra bu dəridən tükü qaldıran əzəllərimiz saya əzəllərdir, yadınızda saxlayacaqsınız. Sonra pi vəzlərinin axacaqları açılır tüklərin soğanaqlarına. İndi isə qoxu orqanımız burun haqqında danışaq. Burun həm deməli tənəffüsdə, həm də qoxu qəbulunda rol oynayır. Burun nədən təşkil olunub? Sümük, qığırdaq, həmçinin əzələlərdən təşkil olunub. Burada selik ifraz edən vəzilər var ki, burun boşluğumuz nəmli olur. Bura düşmüş tozu kənarlaşdırmağa xidmət edir və qoxu reseptorlarımız dediyim kimi burunda yerləşir və qaz halında olan maddələrdən bu reseptorlar qıcıqlanır və bu qıcıq hara gedəcək? Qoxu siniri vasitəsilə, baxın, qoxu reseptoru burundadır. Reseptor oyandı, qoxu siniri vasitəsilə gedəcək baş beyin yarımkürələrimizdəki qoxu nahiyəsinə. Amma diqqət eləyəcəksiniz ki, burada bir dəqiqə. Ara beyindən keçməyəcək. Çünki dedik ki, qoxudan başqa digərləri keçir ara beyindən. Dad orqanımız dil haqqında danışaq. Dilimizdə çox reseptorlar var. Dilimizin funksiyası həm danışmaqdır, həm də qidanın hərəkətini, udulmasını təmin etməkdir. Dilimizin üzərində var dad tumurcuqları. Şəklə diqqətlə baxaq. Dad tumurcuqlarının üzərində dad məməcikləri, burada isə dad reseptorları yerləşir və müxtəlif dadlar dilimizin müxtəlif hissəsindədir. Məsələn, dilimizin ucundan gördüyünüz kimi şirini hiss edirik. Yanlardan turş və duzluluğu, ən içəri hissədən isə acını. Testdə də var bu sual, deyir ki, qidanın dadını necə deyim, soyuqmu, istimi daha yaxşı qəbul edirik. Baxın, deyəcəksiniz ki, qidanın dadını 15-35 dərəcədə və islanmış vəziyyətdə daha yaxşı hiss edirik. Və bir qidanın dadı dedikdə burada həm dad, həm qoxu, həm də dəri reseptorlarımız nəzərdə tutulur. Və salam, video izahımız bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı olar. Bəyənməyi, şərh yazmağı, əgər faydalı oldusa videonu dostlarınızla da bölüşməyi unutmayın. Sağ olun, salamat qalın.